Ermənistanın mövqeyi hal-hazırda anlatılan deyil. Ermənistanın tərəfi bir tərəfdən sülh danışıqlarına hazırlaşdığını bəyan edir. Özünü dünya ictimaiyyətinə səmimi göstərmək istəyir, ancaq bir tərəfdən də sürətli şəkildə silahlanmasını davam etdirir. İlk öncə Hindistandan Ermənistanın yüksək tonajlı silahlar aldığını şahid olurdu. Bugün artıq uzun müddət, 30 ildən çox ATƏT-in Minsk qrupunun həmsədri kimi regionda sülhün əldə olunması barəsində o belə deyim, o sadəkar vasitəsilik missiyasını aparan Azərbaycan ədalətli şəkildə öz torpaqlarını azad etdikdən sonra maskası cırılan Fransa bugün Ermənistanı silahlandırır. Və Ermənistan tərəfi də çox məmnun şəkildə silahlanmaqda davam edir. Bu ritorika anlaşılan deyil. Bir tərəfdən sülh müqaviləsinin imzalanması üçün səylər göstərdiyini bəyan edir, danışıqlar prosesində iştirak edir, bir tərəfdən də silahlanır. Və nə qədər maraqlı da olsa, həmin silahların içərisində özünü müdafiə silahları deyilərək Ermənistana verilsə də, bu təbii ki, başallatmaq üçün qoyulan bir addır. Biz həmin silahların içərisində kifayət qədər hücum silahlarının olduğunu da bu aydın bir məsələdir. Və bu nəyə hazırlaşırlar, nəyə görədir? Xüsusilə də aprel ayında ehtiyatda olan hərbiçilərin çağırılması ilə bağlı bir proses gedir. Ermənistan ordusu daxilində bir canlanma müşahidə olunur son zamanlar. Ermənistan aktiv şəkildə belə deyim, ordusunu canlandırmaq istəyir. Nəyə görədir? Bu ritorika yenə də ola bilər ki, Ermənistan daxilində hansısa bir revanş qüvvələr Paşinyan qulağına pıçıldamaq istəyirlər ki, yenidən ayağa qalxmaqla itirilmiş əraziləri geri qaytarmaq mümkündür. Bu təbii ki, əgər Ermənistan hakimiyyəti daxilində aklı başında olan insanlar varsa, bunu dərk edərlər ki, bu mümkün olan bir şey deyil. Azərbaycan öz torpaqlarını azad edib, beynəlxalq hüquq və ədalət Azərbaycanın tərəfindədir və Azərbaycan ordusu çox güclüdür. Yəni, Ermənistan ordusu nə qədər silah alsa da, nə qədər gücləndirmək istəsələr də müttəfiqlər onu, müqayisə olunmayacaq dərəcədə Azərbaycan ordusu güclüdür. Bu, dünya ekspertlərinin sözü, bu təkcə Azərbaycanın, yəni bizim sözümüz deyil, bunu dünya ekspertləri aparıcı hərbi institutlar qeyd edir.